Beynəlxalq təqaüd qazananları təbrik edirik və bu beynəlxalq qaydı davam etdiririk. Demək, Bəli. Əziz dostlar, studiyamızın qonağı var. O isə beynəlxalq festivallardan büyük bir uğurla geri gəlib və öz gözəl təəssüratlarını bugün studiyamızda bizə çatdıracaq. Beynəlxalq səviyyədə bizim film sektorunu, sənayesini çox uğurla təmsil edən kinorejissor Fariz Əhmədov buradadır. Fariz bəy, xoş gəlmisiniz. Sabahınız xeyir olsun. Necəsiniz? Sağ olun, yaxşı olasınız. Çox sağ olun. Bugün sizi çox belə gərgin bir gündə mən yaxın yaşadığım üçün. Onda hər şey qaydasındadır. Fariz, bilirik ki, bu yaxınlarda beynəlxalq festivalda Müsiflər Heyətinin sədri kimi, digər bir beynəlxalq festivalda da Müsiflər Heyətinin üzvü olaraq iştirak etmişsiniz. Gəlin öncə söhbətə 25-29 avqust tarixlərində Rusiyada keçirilən 4-cü Lendoku Beynəlxalq Film Festivalından danışmaqla başlayaq. Siz öncə bilmək istəyərdik, hansı bölməyə rəhbərliyi eləyirdiniz? Belə bir dəvət sizə necə gəldi və ümumilikdə festivalın əhəmiyyəti nədən ibarət idi? Lendoku Film Festivalı artıq 4-cü dəfədir Sankt-Peterburq şəhərində keçirilir. Müsabiqə bölməsi 2 bölmədən ibarətdir. Bu, bədii filmlərin müsabiqə bölməsi və sənətli filmlərin müsabiqə bölməsi. Mən sənətli filmlərin müsabiqə bölməsinə rəhbərlik edirdim. Özbək əsilli rejissor Əli Xamrayev isə bədii müsabiqə bölməsinə rəhbərlik edirdi. Təəssüf ki, mənim rəhbərlik etdiyim bölmədə Azərbaycan filmləri yox idi. Digər bölmədə isə 3 filmimiz var idi. Onlardan ikisi mükafata layiq görüldü. Hər iki film. Bu Asif Rüstəmov Mərmər Soyuğu filmi idi. Hansı ki, bu çox Azərbaycan film, Bakı Media Mərkəzi, İctimai Televiziya və Arizona film Fransanın şirkətlə birgə istehsal etmişdi. Digər film isə İctimai Televiziyanın istehsal etdiyi Hikmət Rəhimovun rejissoru olduğu Çılpaq filmi idi ki, hansı ki o ən yaxşı operator işinə layiq görüldü. Asifin filmi isə ortaq istehsalla bağlı mükafata layiq görüldü. Festival paralel olaraq eyni zamanda ortaq film layihələrinin istehsalına maliyyə dəstəyi proqramı da fəaliyyət göstərirdi ki, orada da Müsiflər Heyətinin üzvlərindən bir Azərbaycanlı idi. Nazim Hüseynov, Azərbaycan Film Kinostudiyasının direktoru, o da bu bölmədə idi. Onu deyim ki, paralel olaraq bir çox qeyri müsabiqə bölmələrdə fəaliyyət göstərirdi festivalın. Belə deyək də, Sankt-Peterburqda artıq yetərincə səs-küyü qaldırmış bir festivaldı və yetərincə postsovet ölkələrindən qonaqları var idi. Eyni zamanda postsovet ölkələrinin kino istehsalına dəstək, bununla bağlı müzakirələr, müxtəlif səpkidə sərgilər keçirilirdi. Rus Kino Agentliyinin Rusiyanın təşkilatçılığı ilə isə Sankt-Peterburq şəhərində location turların təşkili olunurdu ki, bu da nə üçün idi ki, öz belə deyək də, yerli çəkiliş məkanlarını, tarixi abidələrini, Sankt-Peterburqun gözəl yerlərini prodüserlərə təqdim edirdilər ki, növbəti proyektlərində bəlkə onlar bunlardan istifadə edə bilsinlər. Burada hansısa ortaq potensial müştəriyə çevirmək istəyirlər gələnləri. Əgər bir festival istənilən halda keçirilən ölkənin təbliğatıdır birbaşa olaraq. Bəli. Onlar da bundan belə deyək də, bu fürsətdən maksimum istifadə eləməyə çalışırdılar. Fariz bəy, həm də Kazanda keçirilən kino festivalda Müsiflər Heyətinin üzvüydünüz. Bu barədə də məlumat verək. Kazan festivalı bu il 19-cu dəfə keçirilirdi və Müsiflər Heyəti 10 nəfərdən ibarət idi. Bu bölmədə də tam metrajlı bədii filmlər, qısa metrajlı bədii filmlər, sənətli tam və qısa metrajlı sənətli filmlər, animasiya filmləri müsabiqəsi var idi. Eyni zamanda Tatar filmlərinin müsabiqəsi var idi və festivalın içində müxtəlif dünya şöhrətli rejissorların respektiv baxışları keçirilirdi. Bu il bu müxtəlif ölkələrdən olan rejissorları təmsil edirdi. Məsəl üçün, festivalın xüsusi qonaqları sırasında Serb rejissoru Kustirsa var idi ki, hansı ki onun yaradıcılığıyla tanışlıq var idi. Eyni zamanda Türk, İran və digər ölkələrin belə deyək, mədəniyyət günləri çərçivəsində kino həftələri keçirilirdi. Azərbaycan da qatıldı. Bəli, bizim müsabiqə bölməmizdə təəssüf ki, film yox idi, amma Heydəliyevin 150-liyi ilə əlaqədar olaraq ümumilli liderindən bağlı bir sənətli filmin nümayişini orada təşkil etdik festival çərçivəsində. Və festivalın əsas müsabiqə verməsində 52 film yarışsa da göstərilən filmlərin sayı 4-cü keçirdi. Festival boyu göstərilən filmlərin sayı.
400 keçirdi və dünyanın müxtəlif ölkəsindən göndərilmiş müxtəlif mövzularda. Bildiyiniz kimi, Kazan Festivalı daha çox o müsəlman dünyasına əhatə edir, amma bu demək deyil ki, tək müsəlman dininə məxsub olan filmlər və yaxud bu dinə məxsub olan rejissorların filmləri vardır. Xeyr, burada müxtəlif dinlərdən olan filmlər vardır. Sadəcə olaraq İslamın gətirdiyi belə deyək, humanizm və digər prinsiplərdən istifadə olunmalıdır mütləq şəkildə filmlərdə. Və o, bu şərtlər altında çəkilən müxtəlif dinlərdən, irqlərdən və ölkələrdən olan filmlər festival müsabiqə bölməsində təmsil olunurdu. Səhv etmirəmsə, əvvəllər bu festivalda siz bir neçə dəfə iştirak edib, hətta qalib də olmuşsunuz. Bəli, mən 5-ci dəfə idi bu dəfə iştirak edirdim. Bu dəfə artıq müsiflər. Demək olar ki, bütün filmlərim müxtəlif dövrlərdə, müxtəlif festivalın 7-ci ilindən mən qatılıram və 10 il tam 10 il öncə də ən yaxşı doğmadır bu mənalıda bəli, sizin üçün. O ən yaxşı sənətli film bölməsində Əryana'da filmi mükafat almışdı. Ona görə bu festival bir qədər doğmadır, çünki demək olar ki, təşkilatçılar da dəyişməyib, festivalın keçirildiyi və nümayiş olunduğu yerlər dəyişməyib. O baxımdan bir qədər belə yaxın və doğma festival. Filmlər necə dəyişibmi? Fəriz, məsələn, bax, bu iki festivalı adicə biz bir təhlilini etsək. Bugün dünya kinosunda inkişaf hansı istiqamətdə gedir? Tələblər nələrdir? Tamaşaçı nəyə daha çox maraq edir? Pandemiyadan sonra əlbəttə ki, film istehsalında böyük bir problemlər yaranıb. Çünki müxtəlif ölkələrin istehsalçıları, belə deyək də, prodüserləri film istehsalını tam şəkildə bərpa edə bilməyiblər. Bir də nəzərə alsaq ki, ara-sıra tətillər eləyirlər, bəli, qanararlarının artmasını eynən tələb eləyirlər. Eynən və bu, belə deyək də, pandemiyanın olduğu 2 il müddətində də müəllif kinosu üçün ciddi şəkildə minuslar yarandı. Yəni, həm istehsalla bağlı, həm insanlar çəkiliş meydançalarına çıxa bilmirdilər. Və əlbəttə ki, çəkilən filmlər bir ildən sonra normal halda festivala düşür və bir ildə bunun istehsalı gedir. Və götürsək ki, əgər 20-ci, 21-ci ildə biz bu pandemiya dövrünü yaşayırdıq, 22-23-cü ildə çıxan filmlərin əksəriyyəti bədii baxımından demək olar ki, zəifdir. Film sayıları çox aşağı düşüb. Yəni, əvvəl tutalım bir festivala 2000-3000 film qəbul olunub, onun içindən proqram seçilirsə bunların sayı düşüb. Və əlbəttə ki, əgər mövzu tendensiyalar baxımından götürdükdə isə pandemiyanın insan, xüsusən də yaradıcı insanlara tərsizsiz ötüşməyib, daha çox tənhalıq, qapanmalar və s. Boz rəng hiss olunmaq var. Festivallar əlbəttə ki, çalışırlar ki, bunlardan bir qədər uzaqlaşsınlar ki, o keçmişi keçmişdə qoysalar, amma təəssüf ki, yəni əksər filmlər bu mövzuları əhatə eləyir. Hesab edirəm ki, qarşıdakı 1-2 ildə daha mövzu baxımından daha yeni, daha maraqlı işlər ortaya çıxacaq. Fəriz bəy, sizin yaradıcılıq hədəflərinizdən danışaq, qarşıda nə var, planlar? Nə var, nə yox, belə qısa Azərbaycan dilində desək. Əlbəttə ki, 44 günlük vətən müharibəsindən sonra son bir neçə illik fəaliyyətimiz tam bu sahəni əhatə eləyir və biz elə ictimai televiziyayla birgə 12 seyralıq görünməyən qəhrəmanlar silsiləsini demək olar ki, bitirmək üzrəyik. Daha 2 layihəmiz qalıb bu layihə üzrə. Yəni ki, gələn ilə bunlar tam bitəcək və bu 44 günlük vətən müharibəsi ilə bağlı daha bir neçə proyektlərimiz var ki, tamaşaçılara gələn il bunu, belə deyək, çatdırmağa çalışacağıq. Yəni, yön olaraq budur. Əlbəttə, hal-hazırda Mədəniyyət Nazirinin elan edildiyi müsabiqələr var. Ora layihələrimizi həm prodüser kimi, həm rejissor kimi hazırlayırıq, təqdim etməyə çalışacaq. Biz sizə uğurlar arzulaya bilərik. Təşəkkür edirəm. Canınız sağ olsun, işləriniz bir sualım qalıbı. Fərz, ilk dərs gününüzü necə xatırlayırsınız? Mən 90-cı illərin şagirdlərindən olmuşam və artıq 22 il bundan öncə bitirmişəm məktəbi. Bu illər keçdikcə bir qədər adama soyuq gəlir, amma mənim övladlarım da artıq məktəbli olduğu üçün bəli, artıq həyatımızda məktəb bir növ belə də. Gülərək gedənlərdən olmuşsunuz, yoxsa ya ağlayaraq? Mən rahat şəkildə oxuyan şagirdlərdən olmuşam. Hiss olunmaqdadır. Gülərək gedənlərdən olmuşam. Hiss olunmaqdadır. Bu özünü göstərir. Təşəkkür edirik. Uğurlar arzulayırıq. Sağ olun, uğur olsun. Təşəkkür edirəm.